yeni olduğu zaten kaldı. Burada, ne kadar kolyesiyle ödediniz? Ne kadar ödenişlerdeyiz? 30 bin ödedim. Balamı da morgsuz çıxartdım. Bakıda yerləşən xəstəxana vətəndaşın övladının nəşini verməyib. Belə ki, iyun ayının 8-dən etibarən Bonadia International Hospital'da müalicə alan və onkoloji xəstəlikdən əziyyət çəkən 1998-ci il təvəllüdlü Təbəssüm Məmmədova dünən gecə saatlarında dünyasını dəyişsə də cansız bədənini ailəsinə verməyiblər. Rəhbərlik onlara 38 min manat borclarının olduğunu və ödəyəcəkləri halda övladının nəşini onlara verəcəklərini qeyd ediblər. Ayın deməli 8-dən mənim qızım burada yatır, ağır xərçəngdən əziyyət çəkirdi. Dünənlərim rəhmətə getdi. Rəhmətə getdi. Bəli, dünən rəhmətə getdi. Biz borcu hesabladık, dediler ki 40 neçə min borç var, biz size skit veririk. İndi bizim burada 38 min manat borcumuz var. 30 min manat getirmişim, deyir 8 min de ver, sonra uşağı apar. Dünən geceden uşağım rəhmətə gedib, vermirlər, aparam, dəfn eləyəm. Deyir, nə vaxtı 8 mini getirersen, o vaxtı da verərəm, apararsan uşağı. Mən də tapmağa bu dəqiqə, bunu tapmağa heç imkanım yoxdur. Karantindir. Bir neçə gündür bu 38 min manatı bunlar haradan yazıblar? Yani 38 min manat. 38 min manat ayın 8-dən bəri yazılıbdır. Ayın 8-dən bəri yazılıbdır. Yani bu karantin evimi sata bilmirəm, maşını sata bilmirəm. Deyirəm verin aparım, dəfn eləyim. 2-3 gündən sonra görüm nə edirəm. Laf belə əzasını yığıb gətirib verəcəm. Yox deyir. Durub da deyir xalacinlikdə. Durub da deyir. Meyit təhvil verməyin. Zəhmət olmasa bir yaxınlaşaq bura. Məsələ nə idi müəllim? Ha qardaş, dünən gecədən o bir həftədir uşaq xəstə idi. Onkologiya qəbul eləməmişdi. Gətirdilər bura, burada deyiblər ki, qəbul eləyirik. Narahat olmayın, hər şey öz qaydasında olacaq. İndi də gəlirlər uşaq dünən gecədən rəhmətə gedib. 8 min əvvəlcədən depozit qoymuşlar, pul qoymuşdular. Dedilər 22 min də pul ödəyin, 30 min uşağı çıxardı. İndi 22 min gecə ilə gedib evlərin girov qoyublar, pul tapıblar, 22 minlə gəliblər kirim bura, meyitlərini aparsınlar, təzdən deyirlər, yox, səhv hesablamışıq, 8 min də əlavə gətirir. İndi bunların heç nədə yoxdur, meyitdə qalıb içərdə. Rəhbərlikdən sizə nə bildirir? Hələ heç kət yoxdur, gözlürük saat 11-də gəlir. Sizə yaxınlaşan kim idi? Bilmirəm, yəqin mühafizənin rəisidir, bilmirəm. Aydın. Yazıq da anası, atası, insanlar yazıqdır, belə olmaz axı. Ümumiliyyə nə qədər pul ödənib bura? 8 min bir ödəyiblər uşaq bura gələn gündən. 10 gündür uşaq rəhmətlik buradaydı. 10 gün idi. 10 gündə heç... də ayın 8-dən. Ayın 8-dən uşaq buradaydı. Ayın 8-dən elə az-az 2000-2000 gətirib depozit yatıstırırdım. Hə, dünənlərim də gəldim, örgəndim. Dedilər ki, biraz şeydi. Orada da görmüşdüm ki, 2 dəfə vurublar əməliyyatı, dərmanı 2 dəfə vurublar, onu tapmışdım. Dedilər ki, işlənilibdir. 23-ünə kimi dedi işləmişik, olub da 38 min, 2 günə də qalxdı, oldu 40 neçə min. Sonra dedilər, skit gələmişik, 30 min gətirir. Mən də gedib 30 min tapıb gətirmişəm. İndi deyir ki, yox, sizin borcunuz 38 mindir. O 8 min qan puludur. Trombosit almışıq, nə almışıq. Mənim başım çıxmır. Mənim ondan o tərəfə nə tapmağa gücüm var, nə elə heç nə yoxdur. Qanındakı, qanındakı özləri tapıb yığıblar. Özləri haradasa bir 50 nəfər gəlib qan verir. Bura haradasa bir 50 litrə yaxın qan verirdi. Heç bu vəziyyət. Uşağın adı, familiyası, təvəllüdü? Məmmədova Təbəssüm, Rövşən qızı, 1998-ci il. Aydındır. Ailə 30 min manat ödədikdən sonra rəhbərlik vətəndaşın övladının nəşini ailəsinə təhvil verib. Zəhmət olmasa. Balamı morqa qoyublar. Morqa qoyublar. Elə otaqda da qalıb. Nə qədər pul ödədiniz? Hə, ödədiniz. Nə qədər ödənişlərdəyiz? 30 min ödədim. Balamı da morqsuz çıxartdım.